Bura Şamaxı rayonunun mərkəzində 9 saylı orta məktəbin yanında yerləşən şəhid Cavanşir Balayevin adına olan məhəllədir, küçədir. Buranın cəmi uzunluğu 200 metrədir. Amma gördüyünüz kimi məhəllə küçə bərbad haldadır. Bu olunan az görülən işdə məhəllə cəmatının hesabına görülüb, daşla, qrabillə, yəni məhəllə təmir olunub. Bu sakinlərin binəyə yaşayış binasına gedən məhəllədir. Burada 3-4 yaşayış binası var. 5 mərtəbə binalar, 3 mərtəbə, 2 mərtəbə binalar. Və bugünkü gündədir. Buranın abadlığı ilə də bağlı dəfələrlə müraciət olunub, baxılmır. Küçənin eni 4, bəzi yerlərdə 5, 3 metr də dəyişir. Buraları bugünkü gün küçüb getmək üçün görürsünüz nə qədər çətin və hansı gündədir.